Salam. Mən Bakıdan Saratova gedirəm. Bura mənim kupemdir. Aşağıda yatmışam. Qapı. Mən bekarçılıqdır, indi qapını da bağlamışam. Bir dənə qəşəng bir dənə şeir deyim sizə, siz də baxın. Yəni görüm də düşür. Səməd Vurğundan bir şeir deyib bizə, deyir. El bilir ki, sən mənimsən, anam doğma vətənimsən. Ayrılar mı könül canım? Azərbaycan, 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 ёб твой мать, Azərbaycan, ёб твой род. Azərbaycan, Azərbaycan, paytaxtı Bakıdır, Bakı. Yox, yeri yox idi, yəni başdan başlayaq, başqasını.